Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио. Учебники. Азербайджан тарихи. 5-ci sinif. Paragraf 3. Qayalar üzərində tarix. Bakı şəhərinin yaxınlığında tarixi bir məkan var. Bu məkanın adı Qobustandır. Burada Qobustan Dövlət Tarix və Bədii Qoruğu yerləşir. Adından məlum olduğu kimi, bura tarix və incəsənət ocağıdır. Qoruqda qədim insanların çəkdikləri qaya üstü rəsimlər, onların həyat və məişəti ilə bağlı digər maddi mənbələr qorunur. Qobustan qoruğunda mühafizə edilən insan və heyvan təsvirləri, ov, döyüş və rəqs səhnələri ən qədim insanların həyatı haqqında maraqlı məlumat verir. Buradakı müxtəlif heyvan təsvirləri, ov səhnələri, qədim insanların hansı heyvanları necə ovladığını öyrənməyə imkan yaradır. Ovçular ova getməzdən öncə qaya üzərinə çəkilmiş heyvan təsvirlərini ovsunlayır, sonra ova çıxırdılar. Bununla onlar ovun uğurlu olacağına inanırdılar. Belə mərasimlər qədim insanların dini ayinləri idi. Qobustan qayalarında qayıq təsvirləri də vardır. Bu təsvirlər Qobustan ərazisində yaşamış qədim insanların qayıq düzəltmək bacarığından xəbər verir. Onlar qayıqla balıq ovuna çıxırdılar. Qobustanda insanlar qəbilə şəklində yaşayırdılar. Zaman keçdikcə insanların sayı artırdı, bir neçə nəsil birlikdə tayfa yaradırdı. Qobustan qayalıqlarında qadın, kişi və uşaqların birgə rəsimləri ən qədim ailələri təsvir edir. Bu, onu göstərir ki, Qobustanda qədim insanlar artıq ailə şəklində yaşayırdılar. Qoruqdakı döyüşçü və döyüş təsvirləri qəbilələr arasında münaqişələrin olduğunu göstərir. Bu münaqişələr əsasən əlverişli ərazilər uğrunda baş verirdi. Yallı səhnələri Qobustan qoruğunun ən maraqlı rəsimlərindən biridir. Burada uğurlu ovdan sonra tonqalların ətrafında şənlik edən insanlar təsvir olunmuşdur. Əgər qədim insanlar rəqslər edirdilərsə, deməli onların musiqi alətləri də var idi. Qobustan qoruğunda qavaldaş adlanan qədim musiqi aləti qorunub saxlanılır. Təpənin döşündə yastıq kimi iki iri daşın üstündə üçüncü qaya daşı qoyulmuşdur. Bu daş altdakı daşlara nisbətən xeyli yastıdır. Kiçik bir daşla bu qaya daşına vuranda cingiltili səs yaranır. Bu, zərb musiqisi aləti ulu babalarımızın ixtirasıdır. Qavaldaşdan xüsusi olaraq rəqs və mahnı mərasimləri üçün istifadə edirdilər. Qədim insanlar musiqi sədaları altında şövqlə rəqs edir, əl-ələ tutub ritimli yallı gedirdilər. Qavaldaş musiqi aləti bugün də öz quruluşu, qeyri-adi səsləri ilə qoruğa gələnlərin böyük heyrətinə səbəb olur. Açıq səma altında qayalar üzərindəki qədim rəsimlərə, qavaldaşa və digər maddi tapıntılara görə Qobustan qoruğu UNESCO-nın dünya irsi xəritəsinə daxil edilmişdir. Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио. Учебники.